Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Gözəl bir təmir eləyiblər. Xırdalan şəhərində yerləşir. Kupçalıdır. 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 100 kvadratdır. 3 otağa düzəlmə bir mənzildir. Burada sanitar qovşaqdır. Sanitar qovşağı gördüyünüz kimi aralıqda yerləşir. Gözəl bir kompleksdə yerləşir. Burada belə bir detski yataq otağı var. Təşəkkür edirəm, Kupçalıdır. Xırdalan şəhərində çox gözəl bir yerdə, Prospekt yolun kənarında yerləşir. Qazlı, Kupçalı bir binadır. Burada belə bir mətbəxi var geniş. Burada belə bir geniş balkonu var. Burada isə bir başqa yataq otağı var. Ümumi sahə 100 kvadratdır. Burada isə belə bir qonaq otağı var. Qiyməti 108 min manata satışa çıxıbdır. Qazlı, Kupçalı bir binada, lifli binadır. Çox gözəl bir yerdə yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.